Erməni xəstəliyinə yoluxan Avropa Parlamenti. Bəyanatın mətni elə bil ki, erməni argumentləri ilə doludur. Hətta münasibətlərimiz o qədər gərginləşib ki. Erməni azapkeş oyununda başrolda Ermənistan. Paşinyanı hər bir tərəfdən hamı vurur. Faşistə Ermənistanda heykəl qoyulur. Avropa riyakarlığı və ikili standartlar. Onların bizə qarşı olduğunu biz hiss edirik. İkiyüzlü siyasətdir, riyakarsız. Azərbaycan hansı sərt addım atacaq? Biz əvvəlkindən daha çox dialoqa açıq olmalıyıq. Bu bizim işimizə heç cürə təsir etməməlidir. Elin sözündə saat 15:10-da. Əvvəl tanıdırlar, sonra təzminat istəyirlər, sonra torpaq istəyirlər. Sponsorlar: Minbərəkət, Halal Neymət, Z-Times, Xaricdə Təhsil Şirkəti və Uğurlu Addım Akademiyası.